Xəzər TV-də yayınlanan Komedixana tamaşaçılar tərəfindən ən çox izlənən komediya verilişidir. Hər bölümü böyük maraqla izlənən Komedixana aktyorlarının gerçək yaşları da izləyənlər tərəfindən ən çox axtarılan mövzulardandır. Bu videomuzda 2019-cu ildən etibarən yayımlanan Komedixana aktyorlarının gerçək yaşlarını sizlərə təqdim edəcəyik. Elə isə başlayaq. Bu tip videoların devamının gelmesini istəyirsinizsə, videonu beğenip kanalımıza abone olarak destek olabilirsiniz.